Noyabrın 5-də Prezident İlham Əliyev Şəmkir Çörək Zavodunun açılışında iştirak edib. Müəssisənin maketi ilə tanış olan dövlət başçısına məlumat verilib ki, 2,8 hektar ərazidə inşa olunan və dəyəri 20,5 milyon manat olan zavodun yaradılmasına İqtisadiyyat və Sənaye Nazirliyinin Sahibkarlığa Kömək Milli Fondu tərəfindən 7,5 milyon manat güzəştli kredit verilib. Prezident İlham Əliyev zavodu işə salıb. İstehsal prosesini izləyən dövlət başçısına məlumat verilib ki, çörək və kurasan bölmələrindən ibarət olan müəssisədə 4 çörək istehsalı xətti, qablaşdırma xətləri, xam malın daşınması və avtomatik bölgüsü olan ambar dəstək sistemləri quraşdırılıb. Zavodda nəfis çörək brendi ilə ilkin olaraq 15 növ çörək və müxtəlif çeşidli bulka və digər məhsullar istehsal olunacaq. Gündəlik istehsal gücü 50 ton olan zavodda istehsal prosesi tam avtomatlaşdırılıb. Un xüsusi nəqliyyat vasitəsilə zavoda gətirilərək hər birinin tutumu 30 ton olan 4 ambara boşaldılır. Bu andan etibarən istehsal prosesi başa çatana dək insan əli dəymədən həyata keçirilir. Hazır məhsullarla tanışlıq zamanı bildirildi ki, müasir texnologiyanın tətbiqi enerji məsrəflərinin azalmasına və məhsulun maya dəyərinin aşağı olmasına səbəb olur. Bunun nəticəsində istehlakçılara daha münasib qiymətlərlə onların tələbatına uyğun yüksək keyfiyyətli çörək məhsulları təqdim edilməsi mümkündür. İstehsal olunan məhsulların istehlakçılara çatdırılması üçün 8 ədəd ixtisaslaşdırılmış nəqliyyat vasitələri alınıb və satışın həyata keçirilməsi üçün 15 brend mağazaları yaradılır. Zavodda 2 növbəli iş rejimi tətbiq edilməklə ümumilikdə 100 ədəd yeni iş yeri yaradılıb və orta əmək haqqı 525 manat təşkil edir. Prezident İlham Əliyev müəssisənin potensialından səmərəli istifadə edilməsi ilə bağlı tapşırıq və tövsiyələrini verir.